İki faktör var açıkçası. İki faktör var. Bir ondan ibarət ki, bilmirlər ki, dünyanın dəstəyi hansı həddə qədər olacaq. Məsələn, istisna deyil ki, dünyanın sizə dəstəyi. Əlbəttə, mənim həbsimə etirazım hansı həddə qədər olacaq? Əgər mən cəmi 2 gün hələ cinayət işi ilə bağlı ittiham olunmadan həbs olunmağım dünyanın onlarla kütləvi informasiya vasitəsinin diqqətindədirsə, mən indi sizlə müsahibəni başa çatdırıb indi çox nüfuzlu səfirlərlə görüşə gedirəm artıq. Bən. Bütün dünya dəyibsə bir-birinə. İndi təsəvvür edin, birdən cinayət işi olsa, hökumət istəmədən Nobel mükafatı filanı qazandırmaz ki bizə. Deməli, bundan həmişə çəkinirlər. Onlar bilmirlər ki, bu dəstək hansı həddə qədər olar. Məsələn, nə edə bilərlər, necə qabağını alarlar? Bunlar tutdular, bunlar tuta bilərlər. O belə kampaniyalar aparırlar, tutmaq olmaz. Niyə tutmaq olmur? Tutarlar. Tutarlar, amma dünya da yığışar, bir az da ciddi şəkildə dəstək verər və elə şəkildə deməli, dünyanın diqqəti cəlb oluna bilər ki, hökumət anlayar ki, bu azadlıqda olanda bundan bizə az təhlükə vardır. Nəinki bu fenomen şişdi və indi bizim üçün daha böyük təhlükədir. Bir, bunu hesablaya bilmirlər axıra qədər ki, bu hara qədər gedər. İkinci də millətin reaksiyasını açığı. Məhkəmədən çıxıb, orada məhkəmənin qabağı yolda gəlincə 10-15 nəfər yaxın çevrəmdə olan adamlarla, Milli Şura rəhbərliyi ilə, blogerlərlə və partiyamızın funksionerlərlə danışmışam. Və onlar mənə məlumat veriblər ki, mən onlara inanıram ki, onlar mənə niyə yalan məlumat versinlər. Mən bir saatdan sonra özüm sosial şəbəkələrdə baxacam da nə olur. Yəqin bir neçə gün bu məsələni araşdıracaqsınız. Əlbəttə. Amma onlar mənə məlumat veriblər ki, cəmiyyətin dəstəyi bir mənalı olub. İndi baxın, deməli, həbs eləməyəndə, trolları öyrədirlər, başlayırlar onlar yazmağa ki, bax görürsünüz, hamını tuturlar, əlkərini tutmurlar. Bir dənə bunu tapıb deyirlər də, həbs eləsələr bundan da qutarırlar. Açığı mən sizə bir şey deyim, Natib bəy, bu müxalifət liderini tutmaq lazımdır, yoxsa yox, bu qərarı birinci adam verir, bu şübhəsizdir. O da hesablayır, hələlik bugünə qədər ki, hesablaması belədir ki, bugün ona görə mən çöl deyəm ki, o hesabladı ki, içəridə daha böyük problem olacaq. İndi ona görə qərar vermək onun əlindədir. Mən bu qərara təsir eləmək üçün heç nə eləmirəm.